Bəli, bu çox həssas bir məqamda, zamanda çox əhəmiyyətli bir siyasi səfər olduğunu deyə bilərik. Birincisi, bu gözlənilməz bir səfərdir. Cənubi Qafqazın ən güclü ölkəsi olan Azərbaycana bu səviyyədə səfər etməsi bütün dünyanın diqqətini cəlb etdi. Niyə? Ona görə ki, birincisi, baxın, bu səfər hansı zaman çərçivəsində reallaşdı? Birincisi, bilirsiniz ki, İran-İsrail münaqişəsi üfüqdə mövcuddur və bugün hər kəs narahatdır ki, bölgədə yeni bir müharibə ocağı alovlana bilər və bununla bağlı bilirsiniz ki, Rusiya Təhlükəsizlik Şurası katibi Şoygu İrana səfər elədi və gecə ikən bir də Bakıya səfər etdi. Və düşünürəm ki, Şoygunun Bakıya səfəri Vladimir Putinin Azərbaycana səfərinin demək olar ki, bütün detallarını hazırlamaq və razılaşdırmaq xarakteri daşıyırdı. Bu səfər strateji xarakter daşıyırmı? Bəli. Birincisi, dediyim, regionda böyük bir müharibə alovu kontekstində təbii ki, Rusiya-Azərbaycan məsləhətləşməsinə ehtiyac var. Çünki nəbzlər yoxlanılmalıdır və belə bir müharibə olduğu təqdirdə bu qonşu ölkələrin davranma məsələsi çox vacibdir. İkinci digər bir məsələ, mən düşünürəm ki, Rusiya-Ukrayna müharibəsində yeni bir mərhələ başlayıb. Və bu kontekstdə əlbəttə ki, bölgənin strateji ölkəsi olan Azərbaycanla məsləhətləşmələrə ehtiyac var. Bir də hansı kontekstdə? O kontekstdə ki, artıq Azərbaycan və Bakı şəhəri sözün əsl mənasında həm Ukrayna, həm Rusiya arasında bir vasitəçi ola bilər. Baxın, mən demirəm ki, Türkiyə istisna olacaq. Çünki Türkiyədə, İstanbulda bilirsiniz ki, müəyyən razılaşdırılmış bir məqam var. Və bu razılaşdırılmış məqam əslində atəşkəsin davamlı olması və sülhə aparan yolun açılması deməkdir. Qərb dövlətləri, xüsusilə də Böyük Britaniya və ABŞ-ın ciddi müdaxiləsi ilə bu sülh prosesi Türkiyədə dayandırıldı. Və ikinci belə bir həssas məqamda Azərbaycan vasitəçi rolunu oynaya bilərmi? Düşünürəm ki, bugün həm Türkiyənin, həm də Çin kimi hegemon bir gücün indiki vəziyyətdə vasitəçiliyi qəbul olunmazkən, Azərbaycanın vasitəçiliyi böyük məmuniyyətlə qəbul oluna bilər. Bu məsələ və ən nəhayət Rusiyanın ehtiyacı olduğu digər məsələlər var. Bunlardan əsas strateji xarakter daşıyan Azərbaycan-Ermənistan arasında sülh prosesidir. Çünki ABŞ, bilirsiniz ki, çox ciddi şəkildə son həftələrdə regionda, xüsusilə Ermənistanda fəallaşıb, paralel olaraq artıq ciddi şəkildə Ermənistanda ABŞ hərbi cəhətdən yerləşməyə başlayıb, eyni zamanda belə bir vəziyyətdə Rusiya bütün estafeti Amerika Birləşmiş Ştatlarına vermək fikrində deyil. Və bu görüşdə Azərbaycan-Ermənistan arasındakı sülh prosesi ilə bağlı Rusiya prezidentinin fikirləri də təxminən bu yöndədir ki, Rusiya, doğrudur, burada iddiada müəyyən bir etidallığı, biz yumşaqlığı görürük. Əgər qabaq Rusiya özünün iddiasını diktə edən bir Rusiyanı görürdüksə, bugün Rusiya prezidenti deyir ki, əgər həm sülh prosesini, sülh müqaviləsini imzalamağa, həm də sərhədlərin müəyyənləşməsi demarkasiya prosesində bir yardım edə biləriksə, bu Rusiya adına çox gözəl bir nailiyyət olardı. Bu nə deməkdir? O deməkdir ki, Rusiya yenidən təklif edəcək ki, belə bir görüş keçirilsin və bu kontekstdə Azərbaycan prezidenti ilə ciddi bu yöndə məsələlər müzakirə predmeti olunub. Niyə Azərbaycan önəmlidir? Çünki ABŞ bütövlükdə qərb dünyası, Ermənistan vasitəsilə Rusiyanı Cənubi Qafqazdan sıxışdırmağa başlayıb, bu proses müəyyən məsafə qət edib. Demək ki, burada önəmli ölkə kimdir? Azərbaycan. Ona görə ki, Azərbaycanın istənilən
bölgeye, regiona zararlı olan prosese dur demesi, buna direnmesi bu Garp dünyasının regionu yeniden kana bulamak layihasının karşısına alabilir. Ve bu kontekste Rusya tabii ki Azerbaycan'la məsləhətləşmə ve Azerbaycan'ın yardımından yararlanmak istiyor. Yani Azerbaycan çok önemli bir vaziyete gelmiş bir ülke durumundadır. Bir tarafta ABŞ Garp dünyası, diğer tarafta Rusya. Yani Azerbaycan'ın mövqeyi hansı yönden, hansı istiqamette olacaksa, düşünürüm ki bu istiqamet daha güclü mövqeye malik olacak. Ancak burada kim Azerbaycan'ın adaletli mövqeyine yol açacaksa, Azerbaycan'ın maraqlarını ifade edecekse, o Azerbaycan bu yönde davranacak.